Hər bir şəxsin məhkəmə prosesində ibtidai istintaqda və təhqiqatda öz hüquqlarının və qanunla qorunan mənafiyələrinin müdafiəsini həyata keçirmək üçün istədiyi vəkilə müraciət etmək, tutulduğu, həbsə alındığı, cinayət törədilməsində ittiham olunduğu andan müdafiəçinin köməyindən istifadə etmək hüququ var. Qanunvericilikdə müəyyən olunan hallarda məhkəmə prosesində vəkillərin iştirakı mütləqdir. Bu halda vəkillik xidmətlərini ödəyə bilməyənlərə isə dövlət hesabına hüquqi yardım təşkil edilir. Dövlət hesabına vəkillə təmin ediləcək şəxslər siyahisi genişlendirilir. Bu mülki prosesal məcəlliyə təklif edilən dəyişikliklərdə əksini tapıb. Azərbaycanda hər kəs vəkilsiz, sərbəst şəkildə iddiaçı və yaxud cavabdeh kimi çıxış edə bilər. Ancaq nəzərə almalıyıq ki, bununla bağlı qanunvericilikdə bəzi məhdudiyyətlər var. Bəzi hallarda prosesin iştirakçıları məhkəmə iclaslarında hüquqi təmsilçisiz iştirak edə bilməzlər. Bu zaman vətəndaşlar mütləq şəkildə vəkilə müraciət etməlidirlər. Bəs vəkilin xidmətlərini ödəyə bilməyənlər bu halda nə etməlidirlər? İnzibati qaydada tutulma zamanı, eyni zamanda cinayətdə şübhəli və təqsirləndirilən şəxsin mülki işlərdə isə kassasiya və əlavə kassasiya şikayətləri və məhkəmə aktına yeni açılmış hallar üzrə yenidən baxılması hallarında vəkilin iştirakı məcburidir. Və belə olan hallarda dövlət imkanı olmayan az təminatlı şəxslərə hüquqi yardım hüququnu təmin edir. Hər kəsin yüksək keyfiyyətli hüquqi yardım almaq hüququ vardır. Qanunla müəyyən edilən hallarda dövlət hesabına hüquqi yardım alma hüququnu dövlət təmin edir. Ölkə Konstitusiyasının 61-ci maddəsi də məhz hüquqi yardım haqqındadır. Qanunla nəzərdə tutulmuş hallarda hüquqi yardım ödənişsiz, yəni dövlət hesabına göstərilir. Bu zaman hüquqi yardım göstərən vəkillərə ödənilən məbləğ 1 saata görə 6 manat təyin edilib. Vətəndaşların müvafiq xidmət üçün müraciət qaydalarına gəlincə, bunun üçün hazırdakı qanunvericiliyə əsasən vətəndaşlar məhkəmədə icraat gedən zamanı ərizə ilə yazılı formada müraciət edir, söhbət təbii ki, mülki işlərdən gedir, yazılı formada müraciət edərək hüquqi yardım almaq hüququnu təmin etdirə bilər. Hansı ki, məhkəmə tərəfindən müəyyən edilməlidir ki, həmin şəxs həqiqətən də az təminatlıdır və onun hüquqi yardımı üçün ödəməyə maddi imkanı yoxdur. Lakin cinayət işlərində isə şəxs tutulan zaman hüquq-mühafizə orqanları, o cümlədən məhkəmələr onu vəkillə təmin edir, qərar çıxararaq, müvafiq olaraq vəkil bürosu, ərazi üzrə vəkil bürosuna göndərir həmin qərarın icrasını və vəkil bürosu tərəfindən ona vəkil təyin olunur. Unutmamalıyıq ki, keyfiyyətli hüquqi yardım almaq hər birimizin konstitusion hüququdur. Yeri və məqamı gəldiyində hüquqlarımızı tələb edə bilmək üçün isə ən azı onlardan xəbərdar olmalıyıq.